Azərbaycanda güclü, müstəqil mətbuat formalaşıbdır. Biz müasir dövlət qururuq, açıq dövlət qururuq, demokratik dövlət qururuq. Və əlbəttə ki, belə olan halda ictimai nəzarət daha da güclü olmalıdır. İctimai nəzarət azad mətbuatsız mümkün deyil. Azərbaycan dilində nəşr olunan ilk milli qəzet, Əkinçi qəzetinin bu il 145 illiyidir. Bununla bağlı Azərbaycan Respublikasının Prezidenti Cənab İlham Əliyev 30 iyun 2020-ci ildə sərəncam imzalamışdır. Əkinçi qəzetinin yaranması görkəmli maarifçi Həsən bəy Zərdabinin adı ilə bağlıdır. Həsən bəy Zərdab rayonunda doğulmuşdur. Onda Zərdab balaca bir kənd idi. Amma balaca olsa da onun üçün əzizdir və buna görə də Zərdabın adına özünə təxəllüs götürmüşdü. Həsən bəy uşaqlıqdan zihinli idi. O qədər zihinli idi ki, başqalarının çətinliklə daxil olduğu Tiflis gimnaziyasına imtahansız qəbul olundu. Moskva Universitetinin təbiətşünaslıq şöbəsini bitirəndə ona birbaşa alimlik adı verdilər. Həsən bəy əkin-biçin işlərini, heyvanat aləmini elə dərindən bilirdi ki, elə bil çox şeyi özəli ilə yaratmışdı. Bir gün özlüyündə belə bir fikrə gəldi ki, bu qədər biliyini niyə də xalqın xeyrinə sərf etməsin? Bu çox ağıllı bir fikir idi. Amma hansı yolla bu işi görəydi? Çox fikirləşəndən sonra belə qərara gəldi ki, bir qəzet çıxartsın. Fikirlərini yazsın həmin qəzetə, cəmaat da oxuyub faydalansın. Amma o vaxt bu çox çətin məsələ idi. Lakin bütün çətinliklərə baxmayaraq, Həsən bəy Zərdabi varını yoxunu satıb mətbəyə aldı və 1875-ci ildə Azərbaycan dilində ilk qəzeti çıxartdı. Qəzetin adını qoydu Əkinçi. Elə ki, Əkinçi işə düşdü, cəmaat da qəflət yuxusundan ayıldı. Savadlı adamlar başladılar qəzetə cürbəcür məqalələr göndərməyə. Həsən bəy də bildiklərindən yazıb əkinçilərə, maldarlara çox şey öyrətdi. Düzdür, cəmi 2-cə ildən sonra qəzeti bağladılar. Belə ki, 1877-ci ildə Rusiya-Türkiyə müharibəsi başladığı zaman arxa cəbhədə türk-tatar dilində qəzetin mövcudluğundan ehtiyat edən Bakı qubernatoru həmin il sentyabrın 29-unda Əkinçinin nəşrinə rəsmən qadağa qoyur. Qəzetin ümumilikdə 56 sayı işıq üzü görür. Əkinçi qəzetinin ilk nəşr olunduğu gün iyulun 22-si Azərbaycanda Milli Mətbuat Günü kimi qeyd edilir.